Hər vaxtınız xeyir. Binəqədi rayonu Binəqədi qəsəbəsində təzə iki otaqlı ev çıxıb. Keçirəm evin həyətinə. Evin həyətidir. Evin çöl görünüşüdür. Həyətinə iki maşın girər. Hədə, yəni lap belə üç maşın da salmaq olar həyətinə. Pilləkənlərlə çıxırıq evə. Dörd daş kürsülüdür. Buyurun həyətinə bir də baxın. Həyətidir. Evə daxil oluruq. Bu evin koridor sistemidir. Bu kuknasıdır. Evin dəhlizin solunda kukna yerləşir. Nasıldır? Kaldırımdan gedirik. Kaldırım baş tarafında, dəhlizin baş tarafında zalıdır. Buyurun. Bir böyük spanidir. Buyurun bakın. Evin banlı otağıdır.